Böyük Britaniyada küçəyə çıxmaq qadağası işə yarayıb. Publika az xəbər verir ki, koronavirus səbəbiylə ölkə miqyasında məhdud küçəyə çıxma qadağasından sonra insanların doğmaları ilə münasibətləri 70% soyuyub və COVID-19 faktlarının sayında sürətli şəkildə azalma gedib. London Hygeniya və Tropikal Tibb Məktəbinin elmi adamları internet vasitəsilə 300 min insan üzərində apardığı araşdırmada xalqın daha əvvəlki günlərə nisbətən yaxınları ilə fiziki görüşlərini azaltdığını ortaya çıxarıb. Qeyd edək ki, özü də koronavirusa yoluxan Böyük Britaniyanın baş naziri Boris Johnson daha əvvəl koronavirusa sürü immuniteti metodu ilə qalib gələcəklərini açıqlamış, daha sonra 24 mart tarixində karantin elan etməyə məcbur olmuşdu. Son rəqəmlərə görə Böyük Britaniyada 29.474 nəfər koronavirusa yoluxub, onlardan 2.352 nəfər ölüb, 135 nəfər sağalıb.